Bazar ertəsi yeni iş günü, yeni həyat, yeni uğur və yeni komanda. Bəli, hər vaxtınız xeyir. Azad Azərbaycanda Satıvə kanalına baxırsınız. 5 gəlin, bugün elə yeni 5 qızla öz işinə start verir. Hələ ki, qızları görməmişik, indi gedirik tanışlığa. Ümumi tanışlıqdan sonra hamısını götürüb gələcəm bura. Elə burada da sizinlə onları yaxından tanış edəcəm. Beləliklə də 5 gəlində bugün yeni bir abuhava başlayır. Bizim ev, mebel şəhərindən, o gözəl mebel hansı evə gedəcək, qaraca paylaşacağımız çox şey var deyir. Hədiyələrini bütün xanımlarla paylaşır, hətta belə deyim də, ən gözəl şərtləri ilə. Digər sponsorlarımız, xüsusən də verilişimizin baş sponsoru olan Patron günə baxan tumlarını və bütün insanları buradan salamlayıram. Beləliklə, gedək qızlarla tanış olaq. Rüfət hazırsan, tündü getdi qoşuşunu tündü, gəl. Beş gəlinə qatılan 5 qızın ilk günü. Ay, salam. Hoş gəlmişsiniz. Evdə qırğın gedirdi, deyəsə ki, kim açsın? Ay, nə gözəl xanımlar var burada. Xoş gəlmişsiniz. Keçən yarışda ikinci yer oldum. Bu yarışda məqsədim birinci yer olmaqdır. Özlərini yormasınlar, onsa qalib mən olacam. Onlar mənim rəqiblərim deyil, mən onlar rəqibləriyim. Onlar da özləri məndən qorxsunlar. Ot yağlılar gəlir, ooo. Beş gəlinə az sonra. Mütləq baxın. Beləliklə, söz verdiyim kimi, 5 gəlin bugündən, yəni bazar ertəsindən yeni komanda ilə start götürür. Amma əslində bir faktı deyim ki, bizim iştirakçılardan, hansı ki artıq 5 gəlində iştirak etmiş, 3 qızımız da özlərində cəsarət toplayıb yenidən bu verilişə, bu yarışmaya qatılırlar. Deyirəm, qızlarda ürək var, işin ürək yiyib qızlar. Bəli, bəli. Elə isə ilk qızımız Mehbarədir. Siz Mehbarəni çox yaxşı xatırlayırsınız. Bizim, deməli, 5 gəlində iştirak edib çox gözəl rəqqasə qızımızda hətta elə rəqs etmişdi ki, Elmira xanım onun rəqsinə görə əlavə bir aylıq da vermişdi. Biz Mehbarənlə əlaqə saxlayanda dedi ki, qızdır da, özünə bəzək düzək verir. Deyir, hələ salondayım. Dedi, elə orada qal, biz özümüz salona gələrik. İndi gəlmişik salona. Gedək görə Mehbarə neymir? İkinci yer tutdum. Aha. Mən ora birinci yer üçün getmişdim. Əslində, sən qalib olmağı sevirsən. O birinciliyi elə əlində bayraq tutaraq yenə də 5 gəlinə qatıldı Mehbarə və Mehbarənin məqsədi birinci olmaqdır. Buradan 4 rəqibinə nə demək istəyirsən? Sən artıq pişmisən bu verilişin içində. Demək istəyirəm ki, birinci yer özümün deyil. Day, dey, bəh. Hamı qorxdu səndən. Təşəkkür edirəm Mehbarəyə. Mehbarədən da soruşmuram, niyə qatıldın, niyə üçün belə oldun veriliş haqda. Çünki bu verilişin içində bişmiş qızdır. Bir sözlə, 5 gəlinin mətbəxini biləndir. Bax, o mətbəxin içindəkiləri bilmək istəyirsinizsə, hazırlaşın. Ot yağlılar gəlir. Ooo, Rüfət gəl, Rüfət gəl, gəl. Beləliklə, 5 gəlin komandası bugündən yeni bir yarışa start verir və elə 5 qızımızla da bugündən tanışlıq başlayıb. Bir az əvvəl Mehbarəni artıq tanıyırdısa, yox kimsə tanımırdısa, bir də tanış olduq. Ümumiyyətlə, deyim ki, bu komandada 3 qızımız bizim keçmiş iştirakçılarımızdan da yaxşı eləyib. Niyə də yox, onlara yenə də şans veririk. Mehbarə və keçirik M hərfini davam etdirir. Deməli, Mətanət, Mehbarə və bu qızımızın da adı Mayadır. Maya deyən kimi Böyük Dayaq filmi yadına düşür. On dənə kişi lazımdır, bunu açsın, nə olurdu? Gəlib çıxdıq üçüncü mərtəbəyə, ikinci iştirakçımızla tanış olaq. Bu qızımızın adı Mayadır. Elə belə demədim, Böyük Dayaq filmi. Orada necə eləyir? Maya bacı, aç qapını. Maya bacı, Mətanət bacıdır gələn, aç qapını. Hay, salam. Maya. Bəli, bəli, buyurun. Siz Mayda doğulmuşsunuz? Bəli, Mayanın birində. Mayanın birində? Getdik. Hoş gördük qızımızla yaxından tanış olaq. Qızımızın adı Mayadır. Mayanın neçə yaşı var? 25. Maşallah, maşallah, Maya.
verilişimizə baxırdın. Bəli, baxırdım. Özümü bir dedim, mən də sınayım da, eləmi? İndiyə qədər niyə gəlmədin? Görür, artıq 2 ildir veriliş gedir efirə. Bu günə qismət. Bu günə qismət. 2 ildə hazırlaşırdın yaxşı-yaxşı. İşlə, güclə, nə bilim, necədir aran? Yaxşı. Yaxşı. Siz də deyil, yaxşı da deyil, ortadır. Hə, ortadır da, yəni mənim kimi o qədər daran yoxdur. Hə, 4 rəqib. Güclü rəqiblər var. Çünki 3 qızımız artıq o mərhələləri keçmiş qızlardır. Yəni 5 gəlində iştirak edib, bişibdə, oranın mətbəxini bilir ki, nədir, necədir, qaynananın ürəyinə necə yol tapmaq olar. Belə qeyri-adi istedadın var. Nə bacarırsan? Qeyri-adi deyirəm, istedadın. Heç nə yoxdur. Heç amma özümə güvənirəm bu yarışmada. Sözsüz ki, qeyri-adi istedad olmasa da, amma işin gücü qalib olacaq bizim Maya qızımız. Mayın birində dünyaya göz açıb, elə mayın biri dünyaya göz açan kimi valideynlər dedi, day mayda doğur, da iyun qoyası deyilik ki, bizim adı, və yaxud da iyun qoyası deyilik, gəl elə Maya qoyaq. Belə, rəqiblərinə nə deyəcəksən indi burdan bir daha? Özlərini yormasınlar, onsuz da qalib mən olacaq. Da neyini deyək elə, gəlin cəhizimizi bizim meyve salonuna. Gətirin bura, gətirin meyveləri. Əssalam. Canım lay, gülüm lay, səkinə day, qızı lay lay. Bunu da bilirəm. Elə bizi bilmirəm. Qoy görək. Na na na. Mən deyəsə, yuxudan oyatdım insanları, 3 dəfə zəngi bastım, dedim, birdən evdə ola olmarsa salam əleyküm. Bura Maya, Maya yox, Səkinə gilin evidir. Maya bir, bundan əvvəlki qızımız idi, adı yadımda qaldı. Salam əleyküm. Ay, nə gözəl xanımlar var burada. Sevirəm, harada xanımlar varsa, orada pozitivlik var, orada səliqə, səhman var. Bəli, bizim verilişdə elə sırf xanımlar üçündür. Xanımlarımız yarışır, amma hərdən elə olur ki, hərdən yoxu mən çox rastlaşıram. Kişilər daha çox mövqə bildirir bizim veriliş haqdakı. Qızlar niyə bunu eləmədi? Qızlar niyə bunu bacarmadı? Qaynana niyə bunu belə demədi? Nə bilim, nə, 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 filan, filan. Və mənə çox xoşdur ki, bizə tək xanımlar yox, bəylər də baxır. Bax, bu cür gözəl balalarımız da baxır. Mən gedəsi olmadım, elə burada qalıram. Bəli, bizim Səkinə qızımız burada yaşayır. Sənin adın nədir? Miryagum. Ay, nə gözəl adı var Miryagum. Buyur, Səkinə də burada, necəsən qızım? Səkinə, nə yaxşı bu verilişə qatılmağa belə qərar verdin, bu belə yaşdı? Maraqlı gəldi, özümü sınamaq istədim. Özümü sınamaq istədin. Bunlar xanımlar kimlərdir, tanış eləyərdin? Qardaşım da anamdır və xalamdır. Xalan da, elə anadan soruşaq ki, gəy yanıma Miryagum, fətiş xalasını, keçmiş bir çözqasını oxşuyur. İşlə, güclə, arası necədir Səkinə? Yoxsa heç mən bəzəmirəm ki, bunun bu gözəl siması, bunun bu qəşəng belə manikürları, hələ saçların ucundakı bu belə deyə, tonlaşdırmanı demirəm. Özünə baxan xalımdır, əslində mən sevirəm belə qızları. İstəşə eləyə bilər, amma... Məcbur edirsiniz ki, durun bunu. Niyə? Niyə? Çox, yəni onu, deyirəm, əsas dərslərinə baxsın. Dərslərinə baxsın və hazırlıqlar gedir. Bəli, niyə də yox, oxumaq, oxumaq, necə deyərlər, yenə də həmişə oxumaq. Lazımdır, dərs də lazımdır, iş gücü də lazımdır. Bəlkə, Miryagum, Səkinənin əvəzində sən deyəsən o 4 qıza ki, bacım gəlir, yaman gəlir. Nə deyə bilərsən, de görüm. Uğurlar deyir. Uğurlar deyir. Miryagum sürpərlərdir və bütün qızlarımıza uğurlar deyir. Amma birazdan Səkinə nə deyəcək? Biz artıq 4-cü iştirakçı ilə tanış olacaq. Bir daha qızların adını sadalayım. Mehbarə, Maya, Səkinə və bu qızımızın da adı Gülüstandır. Söz verib ki, 5 gəlini Gülüstana çevirəcək. Getdik. Beləliklə gəldik, liftlə gəldik, həm də Gülüstan gələ, görək. Buyur, burada toy olub. Ay, burada da toy olub, xoşbəxt olun, gəl, mən çək belə. Nədərdir, yaxşıdır. Xoşbəxt olsunlar, harada ki xeyir iş var, biz də oradayıq. İndi gəlmişik. Ha, Gülüstan gəl burada qalır və evdən də... Uşaq səsi gəlir, dam-dam. Alo.
Ay, belə salam əleyküm. Salam, xoş. Bu nədir? Bu uşaq bağçasına düşmüşük biz. Ay, nə gözəldir. Harada uşaq varsa, o evdə həmişə şənlik olur, hayküy olur. Salam əleyküm. Ay, bura gəl gör. Bir dəqiqə sən belə dur. Gəl bura görüm, sənin adın... Və beləliklə gəlib çıxdıq Gülistangilə. Gəl görüm qızım. Necə sən? Sağ olsun, necəsin? Biz də yaxşıyıq. Beləliklə Gülistan, əzizim, niyə qatıldın bu verilişə? Bir məlumatlandır bizi. Mən səhv etmirəmsə, sən bizdə yarışmısan. 5-ci sezonda. Onda da 1-ci çıxdığıma görə, oradan sonra ağlımda qaldı. Mən xatırlamırdım, birdən baxdım. Birdən dedim ki, axı bizim bu qızımız bizdə bir dəfə iştirak edib səhv etmirəmsə. Niyə yadımda qalmıb? Çünki elə həmin, yəni 5-ci gün heç bir həftə olmamış, çıxdın, getdin. Ona görə, hə, yadıma düşdün. Gülüşün gözlərinə məqsəd qoydun qarşındakı. Sən kim, hansı qızlarla? Nurana gəl. Aa, Nurana, Samirə, sonra Seyid Fatma, Səriyə. Seyid Fatma, salamlayıram buradan bütün qızlarımızı və Gülüstan. Deməli, ikinci dəfə artıq qatılır və məqsəd qarşısına qoyub ki, mən oradan erkən çıxdım, öz bacarığımı, istedadımı heç göstərə bilmədim. Düz deyilir əslində, niyə də yox və Gülistanın öz rəqiblərinə bəlkə sözü var, hə qızım, de görək. Onlar mənim rəqiblərim deyil, mən onlar rəqiblərim, onlar da özləri məndən qorxsunlar. Çünki bu dəfə daha da güclü, daha da məqsədli qalır. Hə, keçən dəfə heç belə danışmamışdı, danışsaydı nəsə yadımda qalardı. Beləliklə, Gülistan bizim növbəti iştirakçımız. Bir daha qızların adını sadalayım. Getdik Mehbarəgilə. Orada M hərfini götürüb getdik Mayəgilə. Mayəgildən gəldik Səkinəgilə. Səkinəgildən gəldik Gülistana və Gülistangildən gedirik. Bizim daha bir iştirakçımız hansı ki, Şəkili qızı Haydı Cözuyi Fatimə Cəlilik. Günə baxan tumlar arasında özünə rəqib görməyən Və gəlib çatdıq nəhayət ki, 5-ci qızgilə. Əslində, o bizim üçün doğmadır, o bizim Fatiməmizdir, dediyim kimi, şəkli balası. Bir də onun belə bir hərəkəti var idi, o heç vaxt mənim yadımdan çıxmaz. Hara gedirdisə, Rüfət ayaqlarını göstər, boyu balacadır deyə. Belə, belə, daban, pəncəsi üstə belə gəzirdi. Deyirdim ki, mətbəxtə belə pəncəsi üstə dayanırdı belə. Deyirdim, ay Fatimə, sən niyə belə eləyirsən? Deyirdim, iynim hamısı hündürdü, boyum çatmır onlara. Belə eləyirəm ki, heç olmasa bir balaca hündür olun. Və bütün gün ərzində pəncəsi üstə yeriyə-yeriyə qızımız iş görürdü. Görək, o, bu vərdişini tərk edib ya yox. Deyir, sən ged aç qapını, deyir, mən gedim açıq. Deyir, sən açıda qapını, gör kimdə, deyir, sən ged açıda. Şap elə bilir şubdadır, şub elə bilir şubdadır. Evdə qırğın gedirdi, deyəsə ki, kim açsın qapını. Qonaq çoxuq, ha? Komandamız çoxdur. Beş gəlir komandası, Mətişlə bərabər, Fatoşgildə. Baxın, ayaqlarına baxın. Baxın, hə, necə gəzirsən? Baxın, mən dedim, bəlkə sən o vərdişivi tərk etmirsən. Tərk etməyib. Deməli, hələ görəcəklər günlərimiz qabaqdadır. Bu bizim qızımızdır. Elə burada dayanım, bura nə yaxşı sənin, elə belə də açıq qalsın. Belə getməyib, elə belə qaraqda, nə olacaq? Evə gedək, yaxşı edək. Gəlib oturduq biz belə masa arxasında. O dəqiqə fikrimi... Cəlb elədi, diqqətimi daha doğrusu cəlb elədi. Bax, bu güldan. Bilirsiniz, bu güldanı elə Fatiməgilin vaxtında Lüdviyə xanım. Baxırsınız, Lüdviyə xanım, bu sizin əl işinizin bir bəhrəsidir, nümunəsidir. Orada beş gəlində öyrənib, gəlib evdə də hazırlayıb. Görün, necə gözəldir. Və Fatimə deyir ki, mənim hələ beş gəlində öyrəndiyim nə qədər işlər var ki, hamısını düzətmişəm. Görün, necə gözəldir. Tanışlığımız bitdi, qayıdırıq villaya
Lapına bak, süd istedi mi? Sen bir fikir ver. Böylelikle, Fatinka gel yanıma. Dinen ki, beş gelin, hele bundan sonra başlayır. Mən Fatimənin iştirakıyla. Getdik. Beş gelin bugündən sonra başlayır. Mən Fatimənin iştirakıyla. Ne güzel. Böylelikle kızlarla tanış olar. Bizim Gülistanımız, Mayamız, Fatinkamız, Fatime kızımız, bizim Səkinə kızımız ve Mehbare. Necəsiz kızlar? Yaxşısınız? Yaxşısınız. Aha, biz de yaxşıyıq, çok yaxşıyıq. Yani üç kıza demeye ihtiyacı yoktu ama yine de tamaşaçılara da belə özlerine de bir daha qeyd edirəm ki kızlar yarışa katılmışsınız. Her birinizi təbrik edirəm, uğur arzuluyuram. İndi bizim ev Mebel şəhərindən hansı ünvana getəcək mebelimiz hələ ki tezdir söyləmək. Karaca həmişə yanımızdadır, xanımların sevimli karacası hədiyələrini paylayacaq. Əlbəttə digər sponsorlarımızın da kiçik də olsa hədiyələri olur. Əsas bizim qızlarımızın qazandığı əlbəttə ki, həm qatılırlar yarışmağı, efirt olurlar, özlərini göstərirlər, həm də öyrənirlər. Əsas məsələ bax budur, öyrənmək. İndi kim necə öyrənir, kim necə götürür, kim nə cür bacarır, o bacarığı necə təqdim edir, hər bir şey Elmira xanım baxır, sonda da yaylıqla təltif edir. Elə isə neyliyik? Telefonlarımızı yığırıq. Fatiha vermək istəmirdir. Bu dəqiqə mesaj gözləyirdim. Səkinə deyirəm, baba, Ordubaddan mesaj gəlməliydi. Heç nə, aldıq. Belə, kızlar, uğur arzulayıram. Uğurunuz öz əlinizdədir. Mən də həmişə sizin yanınızda bir köməkçi olaraq nə istəsəniz, ürəyinizdən nə keçəni deyin. Amma biri-birinizə də, məsəl üçün, bu rəqabətdir. Ola bilər iş prosesində nəsə sinirləriniz gərindi, mübahisə etdiniz. Amma əlbəttə şəxsi məsələlərə, ailə məsələlərinə, təqqirlərə yol verməyin. Qışqırın, biri-birinizi danlayın. Amma təqqirə, sən busan, beləsən, heləsən, sən tanıyıram kimsən, nəmli. Biz sizin hamınızı gözəl tanıyırıq. Siz bizim Azad Azərbaycanımızın gözəl qızlarısınız. Odur ki, 5 gəlindəsiniz və bu gözəl 5 xanımı izləyin. Bakı şəhərindən adan olmuşam. Hal-hazırda profesional şəkildə rəqslə məşğulam. Həmişə keçən yarışda ikinci yer oldum. Bu yarışda məqsədim birinci yer olmaqdır. Buradan da qızlara demək istəyirəm ki, artıq qorxun. Üçüncü dəfədir yarışıram mən. ...1993-cü ildə anadan olmuşam Gürcistanda, Gürcistanın Laqedex rayonunda. Bu verilişə qatılmağımı rəfiqəm təklif eləyib. Mən də baxırdım, izləyirdim, bəyənirdim, istədim özümü oxuyam, sınıyam. Qızlara demək istəyirəm ki, mən özümü bu yarışmada güclü rəqib hesab eləyirəm. Əziyyət çəkməsinlər, qalib özüm olacam. Yarışmaya katılmak mənə maraqlı gəldi, izləyirdim televizyonda və özümü sınamaq istəyirdim. Və boşluq zamanlarında çəkilişlərə, modeliyə gedirəm. Və buradan 4 qıza uğurlar dinləmək istəyirəm və mənim aziz yaşı olduğuma baxmayın, mən özümdən əmin olaraq yarışıram. Beşinci sezonda qatılmışdım 5 gəlinə, ondan sonra birinci çıxmışdım, uduzmuşdum, biraz pis oldum. Amma sonra qarşıma məqsəd qoydum ki, yenidən qatılacam. Onlar mənim rəqiblərim deyil, mən onlara rəqibləriyəm və bu dəfə idealıyam. Mən bu yarışmadayamsa, deməli, cehiz də mənim olmalıdır. Yəni, onlar əlin üstün. Və
5 nəfər ailədir. Atam, anam, qardaşlarım və mən. Özüm tibb bacısıyam. Hal-hazır dişləmirəm. Verilişə ikinci səfər qatılmağımda məqsədim həm kollektiv üçün, həm uşaqlar üçün darıxdığım və yenidən özümü sınamaq istəməyimdir. Buradan da qızlar demək istəyirəm ki, gözləyin, gəlirəm. Xoş gəlmişsiniz, hamınız xoş gəlmişsiniz. Nə gözəl qızlardır, nə gözəl qızlardır. Hə, biz tanışıq Mehbarə ilə. Keçən dəfə də bizdə olmuşdun, hə? Lap gözəl. Görsən necə gözəl verilişdir ki, bir də gedən bir də qayıdır. Qızlar, çox xoş gəlmişsiniz. Bu bizim veriliş çox gözəldir, əsasən gənclər üçündür. Yəni, tərbiyəvi, əhəmiyyətli bir verilişdir. Biz burada sizə bütün hər bir şeydə yardımcı olacaq. Sizi öyrən, əsas məqsədimiz, verilişin məqsədi odur ki, sizin kimi gözəl-gözəl qızları gələcəyə hazırlamaq. Belə ki, biz əlişi müəllimələri çağıracaq bura. Sonra mətbəxtdə bizim gözəl Tamila xanım aşbazımız var, onu çağıracaq. Hamısı sizə kömək məqsədi ilə hər şeyi öyrədəcəklər. İndi baxır sizin qabiliyyətə ki, siz nə öyrənəcəksiniz onlardan. Bir də bizdə qayda qanunu deyim sizə. Bizdə rəqabət var, yarışma var, bunların hamısı var, amma hamısı çox mədəni sürətdə olmalıdır. Heç kim bir-birini təhqir eləməməlidir, heç kim bir-birinə ağır söz deməməlidir. Hər bir şey mədəni səviyyədə, bütün, siz rəqibsiniz, amma nə olar ki, hər şeyi gülə-gülə də demək olar. Belə mülayimlikdən də demək olar, sözün hündürü də birdir. Aşağısı da birdir. Eyni sözdür. Yəni, mənası eynidir. Amma çalışın ki, biraz səviyyəli, hər bir şey yeri-yerində olsun. Sonra, mətbəxtdə dırnaq olmaz. Belə olmaz ki, əgər dırnaq saxlayırsınızsa, əlcək giyməlisiniz. Mən demirəm, gedin dırnaqlarınızı kəsin, ay saçınızı qırtdırın, yox Amma bütün hər bir şey səliqəli olmalıdır. Mətbəxtdə mən heç kimdə papağın altında saç görməyəcəm. Dırnaqları bir metr olub, xəmir qarışdırmayacaq, ət qarışdırmayacaq. Mən bunları görməyəcəm, istəmirəm. Qaldı ki, sizin yarışmaya çox gözəl, çox da qəşəng qızlarsınız, çox da gözəlsiniz. Hamınızı da sevdim, hamınız da xoşuma gəldiniz. İndi biz siz necə olacaq? Axırda kim yaxşı iş görürsə, bircə onu sevəcəm. Ona cəhiz verəcəm. Bu qədər. Çox sağ ol. Bəlkə bir sualınız var? Yoxdur. Sağ ol. Biz qızlarla burada havada, bəli, açıq havada, çünki hava da istidir, oradan soba da yansa biz lap isti, bizə pis olar, ürəyimiz gedə bilər. Gedə bilər qızlar? Gedə bilər. Hara gedə bilər? Ürəyimiz gedə bilər. Hara gedə bilər? Qalbiyyətə doğru. Hələ bir şey, biri dedi Kürdəmir, biri dedi Mebelə yaxın. Kürdəmir hara, Mebel hara. İstəyə gedə bilər. Amma Kürdəmirdən də gəlib bizim ev Mebel şəhərindən mebel aparmaq olar. Baxmayın ki, neçə kilometr yol qət edəcəksiniz. Əsas odur ki, keyfiyyətli mebeli alıb aparacaqsınız. Hara? Evinizə. Hamını salamlayırıq buradan və keçirik məsələyə. Əsas məsələ nədir qızlar? Əsas məsələ bugün siz burada sərbəstsiniz. Bir ura deyin görüm. Ura! Bir sevinirik ki, bir sevinirik ki, sərbəst deyin. Sərbəst mətbəx niyə lazımdır?
Qoyun bizim baş həkimimiz, cərrahımız Gülistan xanım əlcəklərini geyinsin, mani olmayaq ona. Aha, geyindinizmi? Və mən fikrimi olar mı davam etdirim? Təşəkkür edirəm Gülistan xanım. Gülistan xanım dəhşətli bir cərrahi əməliyyatına hazırlaşır. Çünki toyuğu yarmalıdır. Bəli, toyuğu. Doğa pişirəcək. Bəli, niyə dedik sərbəst mövzu? Sərbəst mövzuda qızlarımız öz əllərinin dadını, duzunu daha rahat şəkildə göstərə biləcəklər. Niyə? Çünki hamısı fərqli-fərqli yeməklər hazırlayacaq. Biri doğa pişirir. Sən nə pişirmək fikrindəsən? Fransız mətbəğindən pişəcək. Nə? Fransız mətbəğindən. Azərbaycanı yarıbdır, gəldim. Fransız mətbəğinin burada bütün detalları var. Və yeri gəlmişkən, bolluq olsun. Hah, Bolmartdan almışıq, hər şeyi. Bazarlığımızı Bolmartdan edirik. Çünki ürəyimiz nə istəsə orada əldə etmək mümkündür. Səkinə, sən? Su pişirmək istəyir. Şorba. Nə şorbası? Vermiş. Elə quru vermişir, içində bir ətiz adım. Yox, olacaq. Dinən də toyuqlu hamısını de, qızım. Olacaq. Yox, yox, yox. Toyuqlu, vərməşilli və əlbəttə ki, digər tərəvəzlərdən də olacaq. Doğa roti, siz də nə pişirirsiniz? Toyuq soruti. Toyuq soruti və nəhayət... Həftə becər. Gözümüzü əsl özüm adamımı tapdım. Həftə becər, bəli. Həftəni də becərəcəyik, yekunlaşdıracaq və nəhayət ki, cümə günü o həftə becəri ki, sıxışdırıb cümə günü birini yola salanda onu da deyəcəm sizə. Hazırıq qızlar, uğurlar, mətbəxiniz burada, nəsə lazım olsa deyin, gətirsinlər, getdik. Uğurlar qızlar. Hərəsi bir xorəyə bişirir, amma mənim diqqətimi bu doğa yaman cəlb elədi. Bura nə qatmısan, qızım? Göyərti. Başa düşdüm, göyərti. Sonra? Yumurtanı, nə lazımdır, yəni o qatmışam. Prosto, mən başqa cür bişirirəm, yəni öz bildiyim kimi bişirirəm. Başa düşdüm, sonra nə qatmısan? Doğa elə bir şeydir ki, bir şey düz olmadı, çürüyəcək. Ona görə deyirəm. Nə qatdın ora? Göyərtisidir, undur, duzdur, yumurtadır. Hə. Sonra düyüdür. İndi bula da, bir yaxşı-yaxşı qarışdır onu. Bəs salam, sən əlvi çəksən, artıq çürümə gedəcək orada. Ama görürcə, diyanıram burada. Yəni, mən diyama prosesim burada, bir əlvi prosesim. Biləm ki, çürüyəcək, ona görə qarışdıracaq. Mənə ilə gəl ki, o artıq çürüyür. Mənə ilə gəlir, ha. Belə, əsas məsələ doğamız çürüməsin. Görək, indi nə olur. Çürüyəcək. Unu da çox buranda, un dadı tamı verir, o da bir şey deyil. Şit olanda da doğanı apar heç nə, qaytar. Belə də. Ki, mən məsəlini pişirməzdim. Mənə ilə gəlir ki, heç qəşəyə alınmayacaq. Deyir, güvən məsəlini pişirməzdim. Mənə ilə gəlir ki, ümumiyyətlə, Gülistanı deyirlər. Hansı Gülistan? Deyirlər, doğa Gülistan. Elədir. 3 litre doğa pişirmişəmsə, bunu da pişirməzdim. Olsun. Əgər orada sənin artıq təcrübən varsa, nə yaxşı. Bəli, bizim ihbarə qızımızda da haradasa hazırlıq prosesi gedir, amma ən səliqəli işi mən burada, yəni müşahidə edəndə görürəm bizim Maya qızımızda.
Belə, bugün bizim mətbəximizdə sərbəst mövzu, bəli, qızlarımıza sərbəstlik verdik ki, mətbəxtdə özlərini göstərsinlər. Əslində, bu çox gözəl bir ideyadır Beşgəlin komandasında. Çünki ilk dəfədir ki, qızlarımız öz bacarıqlarını, yəni köməksiz, filansız özləri bişirdi zövqlərinə görə. Bir qızımız şorba elədi Səkinə, bizim Mehbarə nəsə fransız mətbəxindən eləyib, bizim Gülüstan doğa bişirib, yaxşı eləyib, Fatimə soz eləyib və nəhayət həftə becər bizim Mayadan gəldi. İndi görək, hərəsinin dadı, tamı, fərqliliyi nədir? Elmira xanım baxacaq dadına, deyəcək. Başlayaq Elmira xanım. Başlayaq. Başlayaq elə burdan. Burdan başlayaq. Şorbamızdan toyuqlu, vərməşilli bir şorbadır. Şorbanı birə niyə qat eləyibsən? Bir balaca duru eləyə bilərdim də. Necə badımcanları doğramışsınsa, kartofu da elə doğramalıydım. Çünki kartof bu çox böyükdür. Bəli, kartof böyüdür, badımcanlar nazikdir. Yox, ona görə yox. Ölçü eyni olmalıydı. Mənə maraqlıdır. Biz eyni yemək deyil deyə fərqlilik burada üstünlük təşkil edir. Çünki heç birinin də köməyi olmayıb. Özləri tam sərbəst şəkildə. Ümumiyyətlə, ilk baxışdan təsiratınız necə oldu Elmira xanım? Qızların əl qabiliyyəti necədir? Nə bilim, bir ikisinin çıxmaq şərti ilə demək olar ki, yaxşıdırlar. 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 Pis deyirlər. Hə. Olsun, olsun. Deməli, Elmira xanım, yəni var mı aralarındakı, doğrudan da super pişirir. Mənim nə xoşuma gəldi? Heç biri demədi ki, yox, biz bacarmırıq. Hərə nəsə pişirdi və indi bir az yaxşı, bir az pis, amma bir şey qoydular da ortalığa. Yəni, bu qabiliyyət deməkdir, bu fantaziya deməkdir. Fikirləşir ki, mən olan ərzaqdan nəsə eləyə bilərəm və eləyiblər. Sağ olun qızlar, sağ olun. Əgər əskiyini yaylıqda deyəcək. Yaylıq əslində qeyd edim ki, bugün olmayacaq. Yəni, sabah digər işlərlə. Çünki bugün ümumi tanışlıq, yəni bir mətbəximiz var, bir işlə tamamlana bilmir bizim işimiz, yaylığımız, yarışımız. Ona görə sabahda 3 iş və bugünün işi də sabaha yazılacaq və birgə, 2 günün birgə yarlığı, bir yarlıq alacaqsınız. Qızlar, əvvəlcə bişirdiyiniz yeməklərin özünüz dadına baxın ki, sonra digər rəqibiniz baxanda mübahisə etməyə bir gücünüz olsun, deyəcəyiniz bir sözünüz olsun. Anlada bildim. Elə isə Nuşican, baxın və öz fikirlərinizi bildirin. Həyatın uşaqların da səsliyindən ək elə səsi, uşaqların səsi olsun. Olsun, getdik. Ümumiyyətlə, elə bir duz yoxdur. Mən nə badımcan xoş duyuram, nə biber xoş duyuram, ona görə nə ətin? Duzun az eləmişəm. Necə duz eləmişəm? Hanı duz? Duz vurmuşam, prostansiyyə. Bayaq almışdım, duz vurardım. Maya elə bir biberin, biber deyiləmək, badımcanın acılığı çıxıq. Sən ətin qəşəksin. Sevdim. Aa, belə yaxşıdır. Mən duzu dedim. Səkinənin yeməyi çox duzsuz idi, biraz da qatı idi. İndi uşaqdır da, yavaş-yavaş böyüyüb öyrənər. Bir də Mayanın yeməyini bəyəndim, amma duzu şit idi biraz. Duzlu yox, püre. Belədir ki, duzluğa çarə yoxdur, nəinki duzsuzluğa. Duzsuzsa duz vurmaq ola bilər. Yox, amma heç yoxsuz. Yeməyi sordum, duz vuranda yaxşı olur. Vurdum qədər vurmuşam ki, qorxdum çox duzda olar. Səkinə yeməyi heç bəyənmədim. Həm Səkinə yeməyində duzlu yox idi, həm də ki, belə deyim də, makaron vermiş eli qaynamış püre yox şeirdi.
Bunda duz yoxdur. Bunun yeməyi duzludur. Hə, onu deyirəm. Səndə yağı çoxdur. Mən belə xoşdur. Səndə mən bəlkə badımca xoşlamadığıma görə acılıq verir. O da mənə alıq tamam. Bir də bəzi biberlər pişmir. Amma belə yəni pis deyil. Bəzi rəngli biberlər pişmir. İndi mən deyim də, bəlkə də o yeməyi xoşdur. Bunun yeməyi görünüşü yaxşıdır. Duzu çox azdır. Doğa yaxşı idi. Turşəngi hardan qatmasam bilmirəm. Turşəng də turşluq eləyəm, turşmuyor. Turşdadır axı bu. Gülistanın doyğası qəşəy idi, amma göyərtlər biraz böyüydü. Ən qəşəy mənə elə gəlir, mənim yeməyim idi. Həm səliqəsinə görə, həm dadına görə. Duzu da hər bir şeydə yerində idi. Turşdadır, nəsə qalır. Limon qatır olsun. Sən mənə doğan turşu deyirsən. Bəlkə limonlu su ikə. Sənə doğan turşdur, o da turşludur. Sənə turşdur. Turşdur. Sən ağlın turşdur ya. Yunan o yeri ki, yeməyin içində turş görürsən. Yox, həqiqətən turşdur doğa. Qəşəkdir, turş deyil. Sadəcə o göyərtli mənə elə gəlir şeydir. Bunun turşdur. Biraz iri də. Nədir turş? Turşdur da sən doğan. Bir də biraz çox qat olur. Yoxlatdı, dönüyor. Ki problem doğu var turş ya. Olur, əksəriyyət. Deməli belə. Qızlar mətbəxtdə ilk işlərini gördülər və sonra onlara dedim ki, gedin, gedin bir geyinin, gecinin, gəlin görək. Elə bildilər ki, yaylığa düşəcəklər. Yox qızlarım, bugün yaylıq olmayacaq. Çünki bir iş görmüşsünüz, sadəcə tanışlıq oldu. Bu bir bizim beş gəlinə qatılan bax, bu gözəl iki yeni qızımız Maya ilə Səkinənin ilk tanışlığı oldu. Geyinməyiniz isə elə belə deyil, əbəs deyil. Biz elə birgə bu dəqiqə gözəl ATV kanalının 5 gəlinin xüsusən də izləyiciləri ilə sağollaşacaq. Bilirəm ki, hər birinizin ailəsində bu dəqiqə oturub sizi izləyirlər. Və salam, siz Azad Azərbaycandasınız, ATV kanalına baxırsınız və sonda tək özümündür. Halil dışarımdan heç kim geyinməyib bugün? Hə? Yox. Sən geyinmisən. Vaa, bizim qızımız da Lady Şarımdan geyinib. Mehbarə və mən bütün xanımlara tövsiyə edərəm ki, gedir Lady Şarımın bütün filiallarına. Mən də mərkəzi filialdan əlbəttə Rəhimə qızıma təşəkkür edirəm. Və salam, özünüzə yaxşı baxın, heç vaxt xəstələməyin. Bunu sizə tövsiyə edirəm. Sağlamlıq gözəllikdir. Sağlamlıq cavanlıqdır. Sağlamlıq elə sağlamlıqdır. Həmişə sağlam olun ki, bütün həyatınızın bütün yarışmalarında alınaçıq iştirak edə biləsiniz. Və salam qızlar, düzlənin, sola dön və indi də sağollaşırıq, sağ olun.